Tovuzda gəlin itkin düşüb. Rayonun Əyyulu kənd sakini 25 yaşlı Gülnur Hüseynova evdən çıxıb və bir daha geri qayıtmayıb. Gülnurun anası Səmayə Hüseynova bildirir ki, qızı 20 dekabr tarixində evdən çıxıb, lakin bu vaxta kimi gördüm deyən olmayıb. Səmayə Hüseynovanın sözlərinə görə qızının psixoloji problemləri var. Hətta bu səbəbdən Qazax regional rayonlar arası ruhi xəstəxanada qalaraq müalicə alıb. Ailə Gülnuru xəstə olduğundan evdə nəzarət altında saxlayırmış. Anası bildirir ki, Gülnur bu vaxta kimi 2 dəfə itkin düşüb. Bir dəfə Gəncə şəhərində, daha sonra isə Tovuz rayonunda mərkəzdən tapılıb. Lakin bu dəfə itkin düşməsindən 6 gündən çox vaxt keçsə də qızlarından bir xəbər çıxmayıb. Dayısı Məhəmməd Məhrəmov da Gülnurun daim nəzarətdə olduğunu deyir. Onun itkin düşdüyü gün isə evdə heç kim olmayıb. Belə olan halda Gülnur ev geyimi ilə evdən çıxıb. Kənd sakinləri ilə söhbət zamanı bir neçəsi Gülnur Hüseynovanı həmin gün Bakı-Qazax-Gürcüstan avtomagistralının Əyyublu kəndinin ərazisindən keçən səsində yolun kənarında gördüklərini deyirlər. Övladının bugünə kimi tapılmamasından narahat olan ana da Qalanyus vasitəsilə müraciət edərək qızını görənlərdən onlara xəbər verməsini xahiş etdi. Ana bildirdi ki, qızı Gülnur 2 il bundan qabaq ailə həyatı qurub, lakin qısa müddət sonra ayrılıb. Səmayə Hüseynova ayın 20-sindən evdən çıxıbdı, qayıtmayıb. Saat 12-nin yarısı olardı. Çünki mən işdəydim, işdə xəbər gəldi ki, yoxdur. Ondan da bir xəbər yoxdur. Həmin günü polisə müraciət elədik, izahat verdik. Polislər bütün bölmələrə yaydı, tapılmadı. Hələ bir xəbər yoxdur, 7 gündür bir xəbər yoxdur. Müalicə olunubdur, psixoloji durumunda problem var idi. Məhmədov Məhərrəmdir. Uşaq xəstədir, ruh xəstədir. Bir neçə dəfə Qazaxda, Banisədə yatıb. Müalicə olunub, yaxşı olanda buraxıblar, gəlib evə. Evdə də il yarım, bir il, bax, belə yaxşı olur. Sonra bu ya qaçır, ya xəstəlik yenə baş verir. Bax, öldə də iynəsi, dərmanı vurulurdu. Xəbər verib, oradan tapılır. Bu da...